Cavanşir Məmmədovun nəşini evinə niyə qaldırmadılar? Onun nəşini həyətdə qoydular. Başa düşə bilmirəm niyə belə oldu. Cavanşir mənim atamın dostu olub. Onun məzarının üstündə 20 çələng olmalıydı. Niyə olmadı? Axşamaz ki, bu sözləri aparıcı Tarix Əliyev Tolik Tarixin bir günü verilişində mərhum əməkdar artist Cavanşir Məmmədov haqqında danışarkən deyib. O, mərhum sənətçi ilə bağlı buraxılış hazırlamayan proqramları tənqid edib. Bu günlərdə Cavanşir Məmmədova həsr olunan veriliş görmədim. Dəfn olunmasını canlı yayımla nümayiş etdilər. Əvvəllər Firuzə İbadova, yəni əməkdar artist, ilə Cavanşir Məmmədovu tez-tez efirlərinizə çağırırdınız. İndi isə Firuzə xanımı çağırırsınız da Cavanşir Məmmədovla bağlı bir sual da vermirsiniz. Bəlkə də Firuzə xanım özü bu haqda danışmaq istəmir. Qeyd edək ki, Cavanşir Məmmədov ötən ilin aprelində qəfil ürək tutmasından dünyasını dəyişib.